E, salam, hər vaxtınız xeyir olsun, əziz dinləyicilər. Bu gündən mən sizlə e, keçmiş illərdə Azərbaycan dilə qəbul sualları ilə tanış edəcəm sizi. Qeyd etdim ki, e, hal-hazırda bu suallar tam o qədər olmasa belə, ən azından aktiv olmuş suallardır. Çünki nə olsa belə, bir dəqiqə. Nə onsa belə bu mövzuları siz qrammatikada, yəni ki, mətnlərdən əlavə sizə qrammatik testlər düşür bilərsiniz. Həmin testlər zamanı sizə lazım olacaq mütləq. Ona görə gəl nəylə çox uzatmadan birinci sualımızdan başlayaq. Deyir ki, biri tabesiz mürəkkəb cümlə deyil. Meçə biz bilməliyik ki, tabesiz mürəkkəb cümlə nədir? Tabesiz mürəkkəb cümlə odur ki, bir tərəf, digər tərəfdən, yəni bir hissə digər hissədən asılı deyil. Bu baş və budaq cümlənin komponentləri isə tabeli mürəkkəb cümlənin komponentləridir. Çünki baş cümlə budaq cümlədən həmişə əslə olur və oxun istiqaməti həmişə baş cümləyə doğru gedir. Təbilsiz mürəkkəb cümlədə bir tərəfin digə bir tərəf digər tərəfinə işlənməsini tələb eləmir. Məsələn, salam verdim, amma almadılar və ya ki amma əlavə edə bilərik bura, artıq olacaq təbilsizlik bağlayıcısını əlavə etmiş olacağıq. Amma almadılar. Bu Antabe siz mürəkkəb cümlədir. Bunu silirik. Çox çalışdım, amma qədrimi bilən olmadı. Bu da tabesiz mürəkkəb cümlədir. Həmmə gəlmişdi, o isə gecikirdi. Bu da tabesiz mürəkkəb cümlədir. Şəhər həyəcan içində idi, adamlar qayaqlı görünürdülər. Yəni Bu cümlə digərindən aslı deyil, bu da tabelsizdir. Amma B bəndində baxsaq ki, az danışsan, yaxşı olar, az danışsan, yaxşı olur. Bu isə tabeli mürəkkəb cümlədir. Şərt bağlayıcısı ilə bağlanmış cümlələri biz tabeli mürəkkəb cümləyə aid edə bilərik. Baş keçirik növbədə 77-ci suala. Bir də nəzərinizə çatdırım ki, ə, hər də sakruqdan əvvəl, yəni ki, keçən ilə qədər qəbullarda bilirsiniz ki, ə, düşürdü orada 25 sual olurdu Azərbaycan dilindən beşi mətnlə bağlı olurdu, amma bir indiki mətnlər kimi deyildi. O qrammatika ilə bağlı olan mətnlər idi. Digər 20 sual isə sırf qrammatika olurdu. İndi mən də həmin 20 sualı sıx sı izah edəcəm. Başıma gələnlər, hər şeyi, kəndidə, xatirələri də məhv etdi, unutdurdu. Ümumiyyəcə burada biz e, yadımızda saxlamalıyıq ki, hər şeyi ümümləştirici sözdür. Bu düzdür. Hər şeyi hər şeyi ümümləştirici sözdür. Amma e, bu ümümləştirici söz e, burada yazır ki, həm cins xəbərlərə, həm cins xəbərlərə deyil də, kəndi də, tamamlıq, xatirələri də, bu da tamamlıq. Yəni burada e, hər şeyi ümümləştirici sözü həm cins tamamlıqlara aid edilmişdi. Xəbərlərə deyil. Ona görə də bizdən səhv cavabı soruşur. Elə səhv cavab da D bəndidir. Sonra Azərbaycan dilinin ictisadiyyi baxımından söz hansı sözləri tərkib hissələrinə ayırmaq olmaz. Ümumiyyətcə Azərbaycan dilində biz bilirik ki, bəzi sözlər var ki, onları təhlil zamanı parçalaya bilmirik. Bu məsələn, ictisadiyyat haqqında geniş video dərsimiz olacaq. Ona görə çox geniş danışmaq istəmirəm sizinlə. Burada sözün kökü böyü, böyükdən yaranır böyük. Sancaqdan sanc, sancaq. Deməli 1-nə 2-ni təhlil zamanı parçalaya bilirik. Bir getdi. 2 1 2 getdi. İndi qalırıq digər variantlar arasında. Qorux sözünün kökü qoru, q leksik. Deməli 4 də getdi. Qaldı burada. 2-ni də silirik. Burda qaldı bircə 3 5 6 7. Baxsanız görəcəksiniz ki, əslində alçaq sözü özü alçalmaqdan yaranıb. Seyrək sözündən seyrə sözü yaranıb, amma etimoloji baxımdan biz onu parçalaya bilmirik. Növbəti testimizə baxaq. İkinci cümlə üzləri haqqında bizdən istəyi üz üzr istəyim cümlə haqqında istəyir. Sadəcə və sadəcə elə 1C bəndindən baxsanız görəcəksiniz ki, cümlənin məqsəd və intonasiyaya görə 3 növü yoxdur. Məqsəd və intonasiyaya görə cümlənin 4 növü var: nəqli cümlə, əmr cümləsi, sual cümləsi və nida cümləsi. Keçirik növbəti sualımıza. Yazılışı və tələffüzü arasındakı fərqə görə azdan və çoxla doğru düzəldin. İndi məli. Baxırıq deməli burada sözlərə. Bizdən istəyir ki, biz azdan çoxa doğru düzməliyik və əsasən burada nəyə görə düzməliyik? Fərqə görə düzməliyik. Şayə sözünü biz yazsaq, burada şayə olur. Bir cə də nə fərq olur. Deməli birinci 2 gələcək. Sonra o xalamaq sözünü yəhsansanız görəcəksiniz ki v-nin biri düşür, axırdakı q-nı isə x kimi tələffüz edəcək. O xalamaq 2 dənə fərq olacaq, deməli 3-cü sıra gələcək. riq qətlə burada 3 dənə fərq olacaq, deməli 4 sona da qalacaq. 1 aitdik kimi tələffüz etsəz, orada da artıq görəcəksiniz ki 1 2 3 və 4 dənə fərq olacaq. 2 3 4 1 düzgün cavabımız olacaq e bəndində. Cümlələrdən birində mübtəda quruluşu sadə, sadədir. Ümumicə biz bilməliyik ki, cümlə üzvləri quruluşuna görə iki yerə bölünür. Sadə cümlə üzvləri və mürəkkəb cümlə üzvlərimiz var. Sadə cümlə üzvlərimiz bir sözdən ibarət olanlardır. Mürəkkəb cümlə üzvlərimiz isə ə, söz birləşməsi formasında, yəni 2dən biz bilirik ki, iki söz bir iki sözün bir leksik və qrammatik cəhətdən birləşməsindən söz birləşməsi yaranır, bunu bilirik. İndi baxırıq. Ə, biz deməli Bizdən sadə istəyir də. Qonağı heyrätə gətirmişdi nə? Bu yerlərin gözəlliyi. Burada mübtəda söz birləşməsi ilə ifadə olunub. Ana qucağı qədər ist istidir. Nə istidi vətənimizin hər yeri. Burada söz birləşməsidir, bu da getdi. Ürək ağrısı onu rahat qoymurdu. Rahat qoymurdu. Nə? Ürək ağrısı, bu da getdi. Bizim briqadanın fəhlələridir. Kim? Tikintidə işləyənlər. Bu da getdi. Qaldı bircə D bəndi. Koroğlu el qəhramanıdır. El qəhramanıdır kim? Koroğlu. Baxırıq ki, hə, həqiqətən də burada sözlə ifadə olunub. Bəzən uşaqlar çaşırlar Koroğlu nu mürəkkəb söz olduğuna görə, mürəkkəb cümlə üzə də götürürlər xeyr, mürəkkəb söz ayrılış idi, mürəkkəb cümlə üzvü isə tamamilə ayrılmayışdı. 82-də e, verilmiş cümlədə hansı durğu işarələri qoyulmuşdur? Baxırıq ki, müasir ədəbi dilimizdə istisnalar. Burada tire işarəsi olmalıdır. Qeyri-normativ hallar, vergül əsasən modal söz olduğuna görə hər iki tərəfində qoyulmalıdır. Tarixi inkişafın, yəni, yenidən də əvvəli vergül işarəsini qoya bilərik. 1-3, düzgün cavabımız A bəndidir. Bizə doğru yönələn ittihamda doğru münasibət axtarırdıq. Doğru burada əziz tələbələr, doğru sözü omonimdir. Həm onu ə, qoşma kimi başa düşə bilərik, həm zərf kimi başa düşə bilərik, həm sifət kimi də başa düşə bilərik. Əgər doğru sözü sarı tərəf kimi əvəz edə biliriksə, onların mənasında da sax, də olacaq qoşma. Və ismin yönlük halına qoşulur. Baxırıq ki, burada bizə doğru yönələn. Burada doğru sözü qoşmadır. Çünki tərəf bizə tərəf, bizə sarı əvəz edə bilərik. Onda olacaq qoşma. Burada isə doğru sözü münasibət, ismin yanında gəlib və sifətdir. Deməli, burada olacaq qoşma və sifət. Düzgün cavab A bəndidir. Keçəy növbəti testimizə. Aha, şəxs əvəzlikləri ilə bağlı doğru fikri istəyir bizdən. Deyir ki, bütün şəxs əvəzlikləri ismin hansı şəkilçilərini olduğu kimi qəbul edir. Xeyr. Biz bilirik ki, birinci şəxsin təkində və cəmində yiyəlik halda ım şəkilçisi qəbul edilir. Ona görə bir düzgün deyil. Bir getdi və e bəndində də bir getdi. Üçüncü şəxsi bildirən əvəzliklər həm ismə, həm insana, həm də cansızsa, bəli, söhbət o'dan gedir, həm canlı, həm də cansız ola bilər. Ona görə 2 olmayanda silirik, qalır 2 variant arasında. Üçüncü şəxs əvəz, ikinci şəxs əvəzlikləri isə əsasən dinləyəni bildirir. Bu da tamamilə düzgündür. Ona görə 2 və 3, yəni 2 və 3 bizim doğru cavab bəndimizdir. Sonra bizə nə istəyir ki, vurğu so burada artıq fonetika ilə bağlı testdir, bir dəfəlik veriblər. Yəni qarışıq şəkildə bizə təqdim ediblər. Bizdən istəyir ki, vurğu son həcayə düşür. Əlbəttə, ikiyə düşür olmaz. Quzə, Quzə demirik ki, Quzə. Deməli, 85-də. Yəni 85-də 1-ə götürə bilərik bəyni. Sonra düməx birinci həcayə düşür getdi. Ensiklopediya ya axıra düşmür, getdi. Məfkurə axırıncı hecəyə düşür. 1-ə b, e, 2-yə. İncə və dodaqlanan sait səs var. İncə, dodaqlanan. Götürə bilərik e, dodaqlanan istəy bizdən onda onda götürə bilərik a incə dodaqlanan sait. Onda biz götürə bilərik c bəndini, çünki burada ü səsi var. İncə dodaqlanan, digərlərində isə ü bir də ö incə dodaqlananlardır, yoxdur. Ona görə 2-də c-ni götürə bilərik, 3-ə. Yazılışı ilə tərəfüzü fərqlənir. Götürə bilərik əlbəttə. Əsözünü çünki əlbətt t yazılır, amma əlbətt də kimi tərəfüz edirib bir a-nı götürə bilərik. Bir də ensiklopediya lona yazılır, amma lana ensiklopediya kimi oxuyuruq. Deməli 1-ə b, 2-yə c, 3-ə isə a d. Ə, bu sual hal-hazırda bizim toplumumuzda isim bölməsində var. Birinci şəxsin məzbuə şəkilçisinə həm ım, həm də m kimi başa düşdə bilər. Burada əziz tələbələr cavab olacaq yazım sözü. Çünki bir var mənim yazım, yəni ki yaz fəslə anlamında da başa düşə bilərsiniz. Bir də var yazı, yəni yazı anlamında da başa düşə bilərsiniz bu sualı. Bu haqqda isim bölməsində çox geniş danışmışıq. Deyin yəni istəmirəm indi həmin testi bir də burada geniş izah edək. Keçək isə 87-ci testə. Sifətlərin müəyyən edim. Birincisi gəl isimləri ataq. Ümumiyyətlə biz bilirik ki, yaxşılıq, lıq şəkilçisi ilə düzələn sözlər isimdir. 4 getdi. 4 getdi, 4 getdi. Aha. Sonra burda saxsı sözü isimdir. Saxsı, dəmir, gümüş, taxta, dəfələrlə demişik ki, bu sözlər isimdir. 8-də getdi. 8-də getdi. İndi nəfs sözünə baxaq, bir də nəfis sözünə baxaq. Əziz tələbələr, Nəfs sözü başqa şeydir, nəfis sözü başqa şeydir. Nəfs sözü tamah mənasındadır, isimdir. Ona görə 2-ni silərik. Nəfis sözü isə sifətdir. Onu götürə bilərik. Nəfis ləzzətli, dadlı, gözəl o mənalamda işlənir. Ona görə düzgün cavabımız B bəndidir. 1, yəni xüsusi, 3, ictimai, 5, ibtidai, 7 isə nəfs sözü sifətdir. Sonra keçəyik növbəti sualımıza. Birində xəbər şəklində işlənmiş xəbər yoxdur. Xəbər şəki nə edir iz tələbələr? Yəni də gəlir mən videoda demişdim ki, xəbər şəkli xəbərçidir. Xəbər verir bizə hadisə nə zaman, necə və nə tərzdə olub. Deməli, əgər zaman şəkilçisi varsa, deməli həmin sözdə xəbər şəkli işlənmişdir. Bilirik, indiki zamanda da deməli burada var. E, Güvədəmiş e, İndi sonra C-yə baxırıq. Tanış olduq, keçmiş zaman. Ey özündən əmin, özündən razı yalanı söylədin, keçmiş zaman var. Yalvarma, yalvarma o cəllada. Sən hələ baş əyməmiş keçmiş zamanda. B bəndində isə güvə dəymiş dəri, uzun qıçı çorabları, un kəkə yun kələfləri. Burda isə keçmiş zamanda ümumi çəzaman şəkilçisi qəbul etmiş bir söz yoxdur. Düzgün cavabımız B bəndidir. 89-cu sualımıza baxırıq. Deyirlər qızıl gül əvvəlcə dikansız olub. Bu cümlə, bu sual təbiri mürəkkəb cümləyə bağlı bir sualdır. Baş və budaq cümlədən müsəbbət gedir. Ümumiyyətcə biz bilirik ki, baş cümləni biz kvadrat formasında işarə edirik. Budaq cümləni isə dairə formasında işarə edirik. Baş cümləyə sual veririk, cavabı isə budaq cümlədə olur. Deyirlər, sual verirəm nəyi? Qızıl gül əvvəlcə tikansız olub. Yəni deyirlər, nəyə deyirlər? Qızıl gülün əvvəlcə tikansız olmağını, olmasını deyirlər. Deməli, biz burada birinci baş cümlə olmalı idi. Sonra isə budaq cümlə olmalı. Çünki sualı bura verirəm, cavabı isə burada alıram. Ona görə də düzgün cavabımız A bəndidir. Səf fikr işlənib. Yanaşma əlaqəsi indi hal-hazırdakı proqramımızda yanaşma əlaqəsinin sintaktik əlaqə növlərini tədqiqatın toplusunda çıxarıblar, amma mən yenə də deyim sizə ki, nələr aydır arasında olur. Təyinlə mübtəda, zaman zərfiylə xəbər arasında olur. Birinci tərəfinə, yəni söz birləşməsinin birinci tərəfinə necə, nəcür, hansı, nə zaman, niyə, nə səbəbi kimi suallar vermək olar keçiririk 91-ci. Deyir ki, bədii və elmi üsullar üçün. Ümumiyyətcə biz bilməliyik, üsullar nə dərəcəli tələblər. Üsullarda fərdi və funksional üsullar olmaqla bölünür. Bu haqqda da geniş bir video izahımız var. Dinləsəniz çox yaxşı olar. Bədii və elmi üsullar üçün ortaq cəhət kimi götürülə bilməz. Nə? Baxın, məsələn, hamısı eyni dərəcəli, hamı üçün eyni dərəcədə anlaşılıqlıq. Sizcə elmi üslubda olan əsərlər hamı üçün eyni dərəcədə anlaşılır odumu? Xeyr. Məsələn, biolojiya sahəsində işləyən bir insan biolojiya sahəsinə aid bir elmi əsər yazırsa, ona aydın olacaq və onun yoldaşlarına da aydın olacaq. Amma mənə aydın olmayacaq, çünki mən biolojiya sahəsindən bilmirəm və o elmin terminlərini bilmədiyimə görə mənə aydın olmayacaq. Amma bədii əsər isə elə yazılır ki, hamıya aydın olur. Deməli, düzgün cavabımız D bəndidir, çünki hər ikisi üçün ortaq götürülə bilməz.

Əvvəllər ə, ə, əməli yazının nümunələri düşürdü. Ona görə Anatasiyanı deyim sizə. Anatasiya ə, yazı nümunələri A7 və ə, indi burada baxanda sizə də aydın olacaq hansı A7-dir, hansı deyil. Anatasiya ə, oxucu ilə baxın ə, hər hansı kitabı tanış edir. Əsasən kitabın əvvəlində olur və yazır ki, bu 2-ci nəzərdə tutulub, hansı nəşriyyatda çap edilir, neçənci ildə çap edilib və ə, hansı kütlə auditoriyası üçündür bu kitab. Bu yazı nümunəsini biz Anatasiya landırırdıq. Deməli 2 düzdür. 2 düzdür. Ona görə 2 olanları siləy. 2 olanları sildik. Bir əsər, e, tamaşa, təhlil və tənqid idi. Bu söhbət burda rəydən gedir. Bu rəyə aiddir. Ona görə bu səhvdir. 3-ü götürəcəm. Başqa bir təşkilata, dövlət idarəsinə göndərilən. Xeyr, Anatoliy sənə heç yerə göndərmək ehtiyac yoxdur. Anatoliy kitabın əvvəli üçün yazılır və ya da gərhansı bir əsərin əvvəli üçün. 1 3. Demə, yanlış cavabımız 1 3-dür. Digərinə baxaq. Əsasən əsərin müəllifi tərəfindən yazılır və onun məqsədi bir neçə cümlə ilə izah edilir. E, Burda annotasiyaya aiddir, çünki müəllif tərəfindən yazılır, düzdür? 4-cüdə qeyd aparmaq, əlavə etmək, bu da düzdür. Bu üç fikir annotasiyaya aiddir. Hmm, üzr istəyirəm, bunları üstəyə qoyacaqdım söz olduğuna görə. Bir dəqiqə. Hə? Aha. Demə, bunlar düzgündür, amma 1-lə 3 isə yanlışdır. Xalamgildəki sözünün başlanğıc forması. Başlanğıc forma nədir, əziz tələbələr? Mən həmişə tələbələrə deyirəm ki, yadda saxlamaq üçün son leksik şəkilçini götürüb dayansanız yaxşı olar. Sözün kökü xaladır. M qrammatik şəkilçisidir. Gil də leksik, dəki leksik, n-usu isə nubitdirici, isə hal şəkilçisidir. Mən gəlirəm başlanğıc formanı son leksiki götürürəm və dayanıram. Xalamgildəki. Deməli, xalamgildəki son lex şəkilçidir də ki və onu götürürəm, dayanıram. Bu da mənim sözümün başlanğıc forması olur. Bəzən tələbələr deyirlər ki, bəs qrammatik şəkilçiyə qədər, bəli, qrammatik şəkilçiyə qədər də deyə bilərsiniz, amma sözün ortasında gələn qrammatik şəkilçini yiməməlisiniz. Unutmamalısınız. Elə yaxşısı budur ki, son lex şəkilçini götürün və dayanın. Mən çox təkid etdim, o qulaq asmadı. Baxın, bir tərəf uşaqlara da deyirdim, bir tərəf müsbətdir bir tərəf mənfidir. İki fikir qarşı-qarşıya qoyulursa, söhbət qarşılaştırma əlaqəli tabesiz mürəkkəb cümlədən gedir. Bəndlərdən bəndlə bağlı fikirlərdən biri səhvdir. Dölaşırsan yenə gendə saçlarıma düşdü dəndə. Bir yol sən düşünəndə min yol ağlım çaşar mənim. Burada bizə deyir ki, 4-cü misradakı ağlım çaşar ifadəsi frazeoloji birləşməsi, yəni dələ olmaq, düzdür. Bu düzgün fikirdir. Sonra 3-cü 4-cü misradakı yol. Bax, bir yol sənin düşünəndə min yol ağlım. Burdakı yol sözü həqiqətən də dəfə sözünün sinonimidir. Bu da düzdür. 4-cü misrada e, frazeoloji birləşmə işlədilib, amma baxaq 4-cü min yol ağlım çaşar mənim. Yəni ki, burada frazeoloji birləşmə yoxdur, xəstələbələr. Səhv cavab elə budur. 4-ün ikinci misradakı saç sözünün omonimliyi var. Bəli, saçdır. 1-ci misradakı dolaşırsan sözü gəzmək sözünün sinonimidir. Bu da düzgündür. Düzgü, deməli səhv cavabımız olacaq C bəndi. Bizdən də səfi istəyirdi. Biri əziz tələbələr, e, hardasa 20 sualın izahına bir yerdə 17 dəqiqədə ki baxdıq və əvəllər gördünüz kimi bu formada düşürdü suallar, amma sizə qrammatika hələ də düşdüyünə görə sualları işləməyinizdə və bilməyinizdə fayda var. Çalışacağam ki, əlimdə olan bütün köhnə illərin hansı ki, hamısını yığıb saxlayırdım ki, ə qrammatikadan lazım olacaq düşünmürdük ki, bu qədər proqram dəyişər. Hamsını yığıb saxlamışam, ona görə də hər dəfə birini sizlərlə bölüşəcəm. İzlədiyiniz üçün təşəkkür edirəm, əziz tələbələr. Bir də ki, ə, Instagramda sırf ə, sualları paylaşdığım səhifəm var, hansı ki, Azərbaycan dili mərkəzi yazsanız çıxacaq və həmin səhifəni izləyə bilərsiniz. Orada da suallar, testlər paylaşılacaq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti video dərslərdə görüşmək ümidi ilə evdə qalın və sağlam olun.